Rüfət Nasuslu'nun bir şeiri var. Deyir, salam mənim gözəl anam, yuxuma xoş gəlmisən. Balan bir azına xoşlayıb, yəqin sən də bilmisən. Oyanmaq da istəmirəm, görəcəm ki, ölmüsən. Biləndə ki, yoxsan daha darmadağın oluram, o günləri yada salıb xəyallara dalıram. Doğum günün yaxınlaşır, saatları güdürəm. İşlətdiyin o telefondan özümə zəng edirəm. Sonra yavaş-yavaş otağına gedirəm. Çarpayına toxunmuram, yanında yer salıram. O günləri yada salıb xəyallara dalıram. Deyərdin ki, yol keçəndə ehtiyatlı olarsan. Fikrim, zikrim səndə qalar, nə badə ac qalasan. İşdən evə qaydanda mütləq çörək alarsan. İndi bilirəm ki, anam yoxdur, mən evdə tək qalıram. İşdən evə qaydanda mütləq çörək alıram. Görün nə qədər tüklərim biz-biz olur deyəndə. Sənin tüklərin biz-biz oldu. Mənim də tüklərim həqiqətən biz-biz Heç o oldu. güləcək indi.